Əziz bilgələr, bu dəfə videomuzda sizə Dehli Sultanlığından və Böyük Moğol dövlətindən danışıram. Əvvəlcə mövzumuzun xəritə üzərində olan hissəsindən istəyirəm danışam ki, bu hissədə biz təbii ki bir dənə Hindistan ərazisini göstərməliyik. Həm Dehli Sultanlığı adından da görsəndiyi kimi, həm də Böyük Moğol dövləti Hindistan ərazisində və hal-hazırki Pakistanın bir hissəsini əhatə eləmişdir. Hindistan yarımadasını əlimizdən göstərdik. Bir də ki, Pakistanı göstəririk və bu dövlətlərin xəritə üzərində danışılması bu qədər kifayətdir. İndi isə keçirik yaz hissəmizə. Uşaqlar, Dehli Sultanlığı ilə Böyük Monqol dövlətinin oxşar xüsusiyyəti eyni ildə yaranmaqlardır. Hər ikisi 1206-cı ildə yaranmışdır. İndi gəlin Dehli Sultanlığı danışmazdan əvvəl dövlətin yarandığı dövrə bir nəzər salaq. Proses nətər olub? Birinci növbədə ümumiyyətlə orada bizə başlıqda deyir ki, 4-cü əsrdən etibarən Hindistan ərazisi Türklər tərəfindən idarə olmağa başlayır. Məsələn, 6-cı əsrin əvvəllərindən Axun hökmdarı Mihraqul ələ keçirir Hindistanı. Ondan sonra, məsəl üçün, dövr zaman davam eləyir və gəlir çıxır, məsəl üçün, Qəznərlərə. 10-cu əsrdən 12-ci əsrə qədər Qəznərlər idarə edir. Qəznərlərin hakimiyyəti 12-ci əsrdə Türk sülaləsi olan Qurrular son qoyur. Sonra Qurru sülaləsi tərəfindən idarə olunur Hindistan. Bu Qurlu sülaləsində bir də ki, qulamlar var idi. Bu qulamlar hərbi vəzifədə çalışırdılar. Təbii ki, qulamlar haqqında Qəznəli dövlətində söhbət eləmişəm də, xristiyan uşaqlar oldu, ya da yetim uşaqlar götürülürdü, məsələn, internatdan, detdomdan, belə deyirdi, bizim dilindən desək də. Onlara öyrədilirdi, hərbi dərsi keçirdi və orada hərbiçi. Bu hərbiçilərdən biri də bizim Qütbəddin Aybək idi. Yəni, Dehli dövlətini yaradan adam. Qütbəddin Aybək, belə deyim ki, özü qulam idi. Və nəticədə sonuncu qurlu hökmdarı Məhəmmədin öldürülməsindən sonra Qütbəddin Aybək, Məmluklar sülaləsinin əsasını qoyur. Bax, Məmluklar sülaləsi neçənci illərdə hakimiyyətdə olub? 1206-1290. Məmluk sülaləsinin hakimiyyət ilini verməsə də, indi Məmluk sülaləsinin nümayəndələrini mən sayacağım ki, siz bilin ki, Məmlukların nümayəndələri kimlərdir və verilmiş proseslər kimlərə aid ola bilər. O heç, Türk dilini, İslam dini möhkəmləndirir. İndi mən sizə deyəcəm, siz orada görəsiniz də yavaş-yavaş. Sadəcə mən sizə test üzərindən danışıram. Testdə bu var. İlin bilməsən də, dediklərimi heç olmasa ardınca bil ki, başa düşdü, testə qabanaçısa çaşmayasan. Aybəkin dövründədir. Bəli. İndi onu mən sizə gələn dərsimizdə, belə deyim ki, Türk mədəniyyəti dərsi olacaq. Orada abidələrdən ayrıca danışacağım. O təzə əlavə olmuş o mövzu, kitabda yoxdur. PDF-ini atacağım sizə. O PDF-də və qalan hissədə mən onun haqqında geniş danışacağım sizə. Nə deyidim? Qütbəddin Aybəkdən, birinci növbədə Məmlukların nümayəndəsi və Dehli Sultanlığı yaradan adam buyurdu. Dehli Sultanlığı yaradır, paytaxt təbii ki, Dehli olur. Dehli dövlətin paytaxtı Dehli şəhər olurdur. Onun ardınca, belə deyək ki, İslam dinin yayır, Türk dinin yayır. Özü belə farsız adı da bilirdi, amma deyək Türk dinlə üstünlük verdi. Sonra deyək ki, özü Türk oyunlarından biri olan cövdəki idi, cövrəki idi, nəsə, belə bir oyun var. O oyunla oynayanda atdan düşür, boynu qırılır, ölür. Yəqin ona kimsə qarğış edir ki, boynun qırılsın. İndi o da atdan düşür ki, boynu qırılır. Ona görə qarğışa inanmak lazımdır. Aybəkin bir də ki, belə deyim, oğul övladı olmadığı üçün yeznəsi, yəni kürəkəni hakimiyyətə gəlir. O da el tutmuşdur. El tutmuş. Tutmuşun dövründə nələr baş vermişdir? Bax, sizə bir şey deyirəm. El tutmuş xandı, ondan sonra İbrahim Balabandı. Bu adamların oxşar xüsusiyyəti odur ki, Monqolların yürüşünə məruz qaldılar. Nə oldu? Musiqi aləti də balaban. Nə görürsən? Günna, sən nə görürsən ağlı bala? Balaca uşaq var yani. Qulaq asın. El tutmuşun dövründə ölkəyə Monqolların yürüşü baş verir. El tutmuşun dövründə islahat keçirilir, ordu gücləndirilir, nizami ordu yaradılır. İqtidar torpaqları paylanır əhaliyə. Əhaliyə deyəndə ki, təbii ki, öz adamlarına. Eyni zamanda, təbii ki, hökmdarsa adına pul kəsəcək də.
Onlar da kəsdirir və sadəcə indi bəzi şeylər var ki, bəzisində qeyd eləyirlər, bəzisində yox. Mən nə qardım ki? Mən nə qardım ki, sən görürsən? El tutmuşun dövründə bayaq təkrar elədim, yenə deyirəm. O, Monqolları məğlubiyyətə uğradır. Günaz Bağaz. Monqolları məğlubiyyətə uğradır. Monqolları məğlubiyyətə uğratmanın nəticəsində Abbasi xəlifəsi ona sultan titulunu verir. Yəni, Abbasi xəlifəsi tərəfindən sultan titulunu qəbul eləmiş Dehli sultanı el tutmuşdur. Şəmsəddin. Şəmsəddin. Mahmud Qəznəlidir. Birinci Toğruldur. Eldənizlərdə Qızıl Arslandır. Osmanlıda birinci Muraddır. Bunlarda da, Dehli sultanlığında da bu. Bunların hamısı sultan titulunu qəbul edir. Sonra məsələn Uzun Həsəni dahil eləmək olar ora, o da sultan titulunu qəbul edir. Birinci Murad. Bu adamların oxşar xüsusiyyəti ki, sultan titulunu qəbul eləmişlər. Eyni zamanda bu Monqollara qarşı, ücret üçün səfərdir bu ifadəni deyirəm. Monqollara qarşı mübarizəyə aparır. Və Monqollardan qaçan Xarəzmşah Cəlaləddini himayə eləyir. Təbii ki, bunun da oğlu evladı olmadığı üçün, öz, amma bu qızını elə bir varisi elan edir. Və nəticəsində 4 illik hakimiyyətə qızı gəlir, 36-40. Məni varis, ondan sonra gələcək adam. Raziyə Sultanın dövründə uşaqlar, dövlət o qədər də... Ümumiyyətlə, Raziyə Sultan Türk İslam aləmində ilk qadın hökumdarlardan biridir. Raziyə Sultanın dövründə o qədər effektli hadisə baş vermir. Əksinə, ondan narazı olan qüvvələrin sayı daha da artır. 36-40-dır da. Yazmıram, neyin də yazım? Yəni, bir dəmin 4 illik Raziyə gəlib, onu da elə rəzbər öyrənəsiniz. Raziyə Sultanın hakimiyyətindən yaxın, həm deyim, daxildə narazılıqlar artır deyə, bəyək dediyim kimi, bir dəyişiklik eləyirlər. Hərbiçilər çeviriş eləyir. Hakimiyyətə İbrahim Balaban gəlir. İbrahim ne dedim? Bəyək də İbrahim dedim, ne dəsəniz? İbrahim Balaban nədir? Mən elə sizlər böyle İbrahim Balaban girdi. İbrahim yaddan çıxdı. Uşaqlar, bu adamın adı Qiyasəddin Balabandır. Mən buna niyə İbrahim Balaban demişəm, öyle bilmiyorum. Qiyasəddin Balaban'ın dövründə nə baş verir? Qiyasəddin Balaban, yenə bu da Monqolların hücumuna məruz qalır. Onu dedim bəyə onsuz. Amma bir məqam var ki, uşaqlar, sizə deyə bilər ki, ümumiyyətlə, Dehli sultanlarının içərisində Monqolların hücumuna son qoyan kimdir? Əlaəddin Xələc. İndi sizi çaşdırmaq üçün deyə bilər ki, Qiyasəddin Balabanın dövründə Monqol yürüşünə tamamilə son qoyulub, bu ifadə səhvdir. Bu adam Monqol yürüşünə məruz qalıb. Mən hətta bir dəfə keçən ne idi, ya o birisi idi, hansısa ildə bu dərsi izah edəndə uşaqlara tapşırmışdım dönə-dönə. Dedim, bax, el tutmuşdu, Qiyasəddin Balabandır, Əlaəddin Xələcdir. Bu adamların oxşar xüsusiyyəti olub Monqol yürüşünə məruz qalmaqları. Amma Monqol yürüşünə son qoyan Əlaəddin Xələc idi. İndi mən bundan etibarən keçirəm Əlaəddin Xələcdən danışmağa. Bu Xələcin hakimiyyəti eyni zamanda Xələc sülaləsinin hakimiyyəti deməkdir. O da 1290-1320 qeyd eləyirlər. İndi bilmirəm, bunun kitabında eyni şəkildə verilib, yoxsa yox. Xələcləri qeyd eləyək. Ola bilər, bəlkə də olar. Xələclər 1290-1320. Xələclərdən hökmdar verilib Əlaəddin. Əlaəddin. İndi Xələc olduğu üçün şeyin sonrasını qeyd eləmirəm də. Əlaəddin Xələc mən deyərdim ki, və kitab da sizə deyir ki, Dehli Sultanlığının ən qüdrətli hökmdarı olmuşdur. Əlaəddin Xələcin dövründə Cənubi Hindistan ölkəyə tabe edilmişdir. Əlaəddin Xələcin dövründə Monqolların bayaq dedim yürüşünə son qoyulmuşdur. Tamamilə bunu da təkrarlayıram. Əlaəddin Xələcin dövründə o daxildə bəzi dəyişikliklər eləyir. Nə edir? Birinci növbədə iqta əvəzinə başlayır maaş verməyə və nəticədə bu torpaqları dövlətin nəzarətinə keçirdir. Həmin dövlətin nəzarətindəki torpaqlardan da kəndlilərə icarəyə verir ki, kəndlilər icarə eləsin, orada məhsul istehsal eləsinlər. O məhsul istehsalının nəticəsində həm daxili bazarı inkişaf eləyir, həm də ki, o məhsul istehsalının nəticəsində bir hissəsi vergi kimi verilir şeyə, dövlətə. Bu da ümumi təsərrüfatın inkişafına səbəb olur. Amma ki, hərbiçilərin narazılığına səbəb olur. Niyə? Çünki torpaqlar əldən getdi. Hərbiçilər əvvəl məsələn deyirəm, tutaq ki, mənə 10 sot torpaq veriblər, mən o 10 sotdan ildə 1 milyon pul qazanıram, məsələn deyək. Nətər qazanıram? Orada kəndli yaşayır, kəndli mənə vergi verir. Məhsulun bir hissəsini mənə verir. Bu tipli şeylərlə mən 1 milyon pul qazanıram, düzdür? Sonra hökmdar gəlib mənə deyir ki, 10 hektar torpağı səndən alıram, sağa illik 500 min pul verirəm.
Təbii ki, mən narazı olacağım da, 1 milyon kazanırdım, indi düşürəm 500 minə. Plus da torpaq əlimdən gedir. Və bu narazılığın nəticəsində Əlaəddin Xələci sürgəs nəticəsində hakimiyyətdən devrilirlər. Xələcin hakimiyyətinin başa çatmasının nəticəsində dövlətin zəifləməsi başlayır. 14-cü əsrin əvvəli. Ümumiyyətlə, uşaqlar, bayaq Hindistan xəritəsini göstərəndə, Hindistanın orta və cənub hissələrində Hind racələri, Hinduslar yaşayırdı. Hind padşahlar, feodallar idi, belə deyək. Bu, Dehli dövləti ümumiyyətlə mərkəzləşmiş dövlət deyil idi. Amma Moğol dövləti mərkəzləşmiş dövlət. Bundan sonra danışacağım. Bu, Əlaəddinin dövründə Hindistan böyük bir səsi tabi olsa da, Əlaəddin ölümündən sonra dövlətin parçalanmasının səbəbləri nə olur? Bir, həm Türk müsəlman feodallar bir-birini qırırdılar. Həm də Hinduslar müstəqil olmaq istəyirlərdi. Ona görə vahid dövlət olmur yenə, parçalanmış halda qalır. Plus bu, daxili çəkişmələrdən istifadə edən Əmir Teymur 1398-ci ildə Hindistana yürüş edir. İndi qeyd edirəm. Tələ kimi daha çox verirlər ki, Əmir Teymurun hücumunun nəticəsində Dehli Sultanlığı süquta uğramışdır. Səhvdir. Sadəcə Əmir Teymur Dehli Sultanlığını zəiflədir, dağıdır, talıyır, çıxır. Amma süquta uğratmır. Bunu dönə-dönə. Babur Şah. Zahirəddin Babur. Yəni bunu bir yadda saxlayın ki, Əmir Teymur Dehli Sultanlığını dağıtmır. Süquta uğratmır. Dağıtmır deyəndə süquta uğratmır. Əmir Teymurdan sonra artıq 15-ci əsrdə dövlət lap pis günə düşür. Və bir dənə orada cümlə var. Deyir, 15-ci əsrə qədər Türk sülalələr gəlirdi hakimiyyətə. 15-ci əsrdə Əfqan sülalə hakimiyyətə gəlir Dehli Sultanlığında. Orada mən elə bir cümlə görmüşəm. Bilmirəm, indi bu kitabda yoxdursa, montajda çıxardacam. Əgər kitabda varsa, montajda saxlayacam. Və bizə indi son nümayəndə olaraq İbrahim Luydin hakimiyyətini verirlər. İbrahim Luydinin dövründə İndi Luidi görə ki, öz məsləvində dövlətin qüdrətini bərpa eləmək məqsədindən feodallar üzərində yürüşlər həyata keçirir. Amma bu İbrahimin mənfisinə baş verir də. Feodallar da gedirlər o dövrdə Zahirəddin Baburu köməyə çağırırlar. Zahirəddin Baburun köməyə gəlişinin nəticəsində 1526-cı ildə Panipat döyüşü baş verir. Panipat döyüşünün nəticəsində Luidi məğlubiyyətə uğradılır. Dehli Sultanlığı süquta uğrayır. Bundan sonra Moğol dövləti yaranır. Sizə desə ki, Dehli Sultanlığı süquta uğratmışdır Moğol dövləti, bu səhvdir. Çünki bundan sonra Moğol dövləti yaranır. Uşaqlar, Dehli Sultanının idarəçiliyi haqqında biraz danışaq. İnzibati cəhətdən vilayətlərə, vilayətlər də dairələrə bölünür. Vilayətləri valilər idarə edirdi, dairələri rəislər idarə edirdi. Dehli Sultanlığında karxanalar var idi. Karxanalar nə idi? Sənətkar emalatxanaları geniş yayılmışdı deyir. Dehli Sultanlığında əhali iki yerə bölünürdü. Biri var dövlət xalqı adlanan Türk müsəlmanlar, biri də var Hinduistlər. Hinduistlər himayəyə götürülən xalqı adlanırdı. Dehli Sultanlığında belə deyim, müsəlmanların məhkəmə işinə şey baxırdı, qazı baxırdı. Amma Hinduistlər üçün xüsusi nümayəndə ayrılmışdı ki, bu məhkəmə işlərinə sırf həmin nümayəndə baxırdı. Dövləti ümumiyyətlə sultan idarə edirdi. Adından da bildiyimiz kimi Dehli Sultanlığıdır. Bayaq da qeyd elədim. Eltutmuşun dövründə ərəblər tərəfindən sultan titulu verilir Eltutmuşa. Baş vəzir təbii ki, həm daxili, xarici, maliyyə işlərini, mədaxil, məxarici işlərinə nəzarət eləyir. Valini dedim, dairəni dedim. Vali vilayəti idarə eləyir. Dairə qazini, qazı, qazını da dedim, məhkəmələrə başçılıq eləyir. Onu da demişəm. Rəisini demişəm. O səhv yazılıbdır. Qazi deyil, qazıdır. Qazı. Azərbaycan dilində problemləri var adamların. Baba, burada bir dənə diqqətli olmalıyıq. Çünki soyurqal şey var, zəmindarlıq torpağı var burada. Daha doğrusu, zəmindar adı var burada. Moğolda da zəmindarlıq var. Bunları qarışdırmamaq üçün. Bax, ümumiyyətlə, Dehli Sultanlığında zəmindar kimə deyilirdi? İqta alan türk müsəlman feodallara zəmindar deyilirdi. Bəli, türk müsəlman feodallara, iqta alana. Amma Moğol dövlətində zəmindarlıq adlı bir torpaq mülkiyyət forması var idi. O, yerli, hindli nümayəndələrin şəxsi torpaqları idi. Bax, bununla bağlı testlərdə sual düşür. Zəmindarla zəmindarlığı həmişə qarışdırır uşaqlar. Diqqətli olmalıyıq. Zəmindar insandır, iqta alan torpağa. Şəxsi torpaq mülkiyyət forması hinduların adlanır zəmindarlıq. Sonra burada sultan sülaləsinə məxsus torpaqlar var idi. Xas yaxud xalis adlanırdı Dehli Sultanlığında.
İcma vək bu ərəblərlə müəyyən qədər ola bilər oxşar torpaqlar olsun. Çünki bildiyimiz kimi müsəlman dövlətdir də, yəni bu ərəblərdən götürüb idarəçi. Əsas o şey idi. Belə deyim, o zəmindar idi. Diqqətli olmalı olduğumuz məqam. Söv. Ağlı bala, ikinciyə də getmək üçün gələk sən tarixi təşkil eləyəsən. Mən sənə həftədə bir dəfə sınaq işlədirəm. Sən o sınaq üçün dərsləri düzəməli təşkil edib güvənə getsən, düzəməli nəticə göstərəsən. Yox, alabaşına, kürbaşına hərəkət eləsən, göz burada nəticə göstərəcək. Gələn həftə hədəfdə imtihan var. Dim. O nə vaq olacaq? 10.000 lirə. Fevralda olur da, keçən fevralda oldu. 10.000 lirə. Videomuzun ikinci hissəsində bizim söhbət elədiyimiz dərs Moğol dövlətidir. Böyük Moğol dövləti. Böyük Moğol dövləti 1526-da yaranıb, 1859-a qədər davam edibdir. 1859 hissəsini gələcək dərslərimizdə keçəcəyik. Bəzən olur ki, hansısa kitabda 1857-də verər sizə. Amma 59-dur. İndi danışıram Moğol dövlətin yaranmasından. Moğol dövlətini Babur Şah yaratmışdı. Bayaq dedim. Dehli Sultanının süqutu oradan sonra Moğol dövlətini yaradır. Uşaqlar, Moğol dövlətində güclü şey yoxdur. Babur'un dövləti yaratmağından danışır, ardında keçir Əkbərin fəaliyyətinə. Əkbər 1556-1605-də hakimiyyətdə olub, onun adını qeyd edeyim. Əkbər Şahın hakimiyyət dövründə Moğol dövləti ən qüdrətli dövrünü yaşayırdı. Əkbər Şahın dövründə bayaq xəritə üzərində sizə danışdım bu barədə. Pəncab, Qucarat, deməli Kəşmir, torpaqlar, Əfqanistan böyük bir hissəsi tipli ərazilər ələ keçirilir. Əkbər Şahın dövründə, bax bu qızıl cümlədir. Əkbər Şahın dövründə dövlətin mərkəzi vilayətlərindən vergini pulla almağa başlayır, məhsulla yox. Və bu hadisə ölkədə bazar iqtisadiyyatının yaranmağı üçün zəmin yaradır. Əkbər Şahın dövründə ümumiyyətlə Moğol dövləti, Dehli dövlətindən fərqli olaraq İslamı əsas məcburiyyət kimi görmürdülər, qoymurdular şeylərin qarşısında. Məsələn, hətta deyib, Babur Şahın dövründə cizyə ləğv edilmişdi. Bunu sonra kilisədə oxuyasın. Cizyənin ləğv edilməsi orada var. Hə. Babur Şahın dövründə cizyənin ləğv edilməsi, hətta hinduları deyir, yüksək vəzifəyə də buraxırdılar hindliləri. Bunlar ayrı seçkiliyin olmadığını göstərirdi. Və uşaqlar, bayaq demişdim, yenə təkrar edirəm, Babur dövləti mərkəzləşmiş dövlət idi. Dehlidən fərqli olaraq. Əkbər Şahın dövründə bir sıra dövlətlərlə dostluq, diplomatik münasibətlər var. Məsələn, Səfəvlər var, Osmanlı var, Portuqaliya var, Özbək var. Səfəvlərdə 1-ci Abbasla dostluq münasibəti aparıbdı bu adam. Səfəvlərin içində bir də bunu danışacaq. Torpaq mülkiyyət formalarının içərisində bir dənə, burada bir dənə də qızıl cümlə var. Deyil ki, Moğol dövlətində torpaqlar dövlətə məxsusuydu. Bax, Moğol dövlətində torpaqlar Xansur ailəsinə məxsusuydu, ələ keçirən torpaqlar. Xanın mirası hesabı olunurdu. Amma Moğol dövlətinin içərisində ələ keçirilmiş torpaqlar, ümumiyyətlə torpaqların hamısı dövlətə məxsus torpaqlardır. Xansur ailəsinə yox. Moğola. Bayaq dedim, Çingizin dövründə. Dedim, Miqdə elə bir sual düşmüşdü. Hə, indi torpaq mülkiyyət formasına danışmaq istəyirəm. Danışmalı olduğum 2 dənə torpaq mülkiyyət forması var, vacib. Biri zəmindarlıqdır, biri də ki, soyurqal. Zəmindarlığı bayaq dediyim, təzə elə bir yekun cümlə üçün deyirəm ki, hindli nümayəndələrin, feodalların, belə deyim, şəxsi torpaqları zəmindarlıq adlanır. Soyurqal isə ruhanilərə, alimlərə, zahidlərə verilən torpaqlar idi. Yəni, bu soyurqanla 15-ci əsrdəki soyurqal arasında fərq var. Amma Səfəvlərlə, Səfəvlər dövründə deyir ki, Səfəvlərin şahların dövründə soyurqal torpaqları ləğv edilir. Nəyə görə ləğv edilir? Hərbi xidmət müqabilində verilməsi ləğv edilir. Amma sonrakı dövrdə deyir, ruhanilərə, alimlərə soyurqal torpağı verilirdi. Bu da Səfəv dövlətinə, Moğol dövlətinə oxşar xüsusiyyəti kimi düşə bilər. Soyurqal torpaqlar ruhanilərə və alimlərə paylanır. Sonra indi dövlətin süqutuna gələcək dərslərimizə danışacağıq. Burada ondan danışmaq mənasızdır. 18-də parçalanır, 1859-da tamamilə süqut edir. Gələcəkdə, o 1761-də parçalanır. İkinci Panipat döyüşü oradadır. İndi ondan gələcək dərslərimizə danışacağıq vaxt gələndə.
Bu qədər əziz abituriyentlər. Bugünkü dərslərimiz yekunlaşdı. Növbəti dərs videolarımızda görüşənə qədər hələlik. Bye bye. Sağ olun. Buraları kəsəcəm. Buraları kəsəcəm. Görmürsünüz sizi.